Azərrail Voleybol Klubunun kişilərdən ibarət komandası Avropa Kubokunun qalibi olub. Təmsilçimiz Fransanın Montpellier şəhərində keçirilən çimərlik voleybolu üzrə klublar arası yarışın finalında İspanyanın Poniente Benidorm Alicante komandası ilə qarşılaşıb. Kollektivlər arasında baş tutan iki görüşdə qalib müəyyənləşmədiyi üçün qızıl set oynanılıb. Burada 15-12 hesabı ilə üstün olan Azərrail Avropa Kubokunun sahibi olub. Qadınlardan ibarət voleybol komandamızda Avropa Kubokunda birinci yeri tutub. İdmançılarımız həlledici maçda Ukraynanın Sunrise Beach Sports Klubu ilə üz-üzə gəlib. İki qarşılaşma ərzində qalib müəyyənləşmədiyindən yenə qızıl setə ehtiyac aranıb. Burada isə Azərrail daha yaxşı təsir bağışlayaraq yekunda mükafatın sahibi olub.